İyunun sonlarında respublika ərazisində güclü şimal-şərq küləklərindən sonra ölkə xaricindən şimal istiqamətindən Şabran, Siyəzən rayonlarının lokal ərazilərində Asiya çəyirtkələrinin miqrasiyası müşahidə olunub. Kənd Təsərrüfatı Nazirliyindən Yeni Avazkoma verilən məlumata görə, Aqrar Xidmətlər Agentliyinin əməkdaşlarından ibarət monitoring qrupu yaradılaraq şəhərtə dəstələrinin uçuş koordinatları və ümumi ərazi müəyyənləşdirilib. Asiya çəyirtkəsinin faktiki inkişaf fazasında hərəkət intensivliyi və həyat tərzi nəzərə alınmaqla mobil ultra kiçik həcmli çiləyici aqregatlarla təchiz olunmuş 5 Mitsubishi-ki 100 markalı avtomaşın və 2 yerüstü çiləyici cəlb olunmaqla sirayətlənmiş ərazilərdə arili preparatı ilə 500 hektar ərazidə kimyəvi mübarizə tədbirləri həyata keçirilib. Mübarizə tədbirlərinin vaxtında operativ həmçinin optimal müddətdə və mobil texnikalar vasitəsilə aparılması nəticəsində çəyirtkə miqrasiyasının ziyan vurma həddi minimuma endirilib. Hazırda həmin ərazilərdə fitosanitar müşahidələr davam etdirilir. Aşkarlanan xırda dəstələrə qarşı mübarizə tədbirləri həyata keçirilir. Aqrar Xidmətlər Agentliyi kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olan fermer və sahibkarları nəzərinə çatdırır ki, təsərrüfatlarında adı çəkilən zərər verici müşahidə edildiyi halda dərhal agentliyin müvafiq yerli qurumlarına və Kənd Təsərrüfatı Nazirliyinin 1652 çağrı mərkəzinə məlumat verilsin.